Salam, salamlayıram hər birinizi zəngincə kanalımla. Kanalıma hoş gəlmisiniz. Bugün mən sizə dekabrist gülünü, yəni yeni il çiçəyini, bir adı da yeni il çiçəyi olan dekabrist gülünü, türkçə isə yılbaşı çiçəyi olan gözəl çiçəyimi sizə göstərmək istəyirəm yay ayında. Çünki mənə belə suallar gəlirdi ki, yay ayında hava isti olanda gülüm ölür, çiçəyim məhv olur, özünü salır, budaqları cansızdır. Nə etmək lazımdır? Əlimə nəsə yapışır. Budaqları cansız olduğuna görə hava isti olanda nə edək ki, budaq canlı olsun, gözəl olsun? Bu bilirsiniz ki, yeni il çiçəyidir. Adından bəllidir. Yılbaşı çiçəyidir. Dekabrist gülüdür. Yəni dekabr ayında, yeni il ərəfəsində açan bir çiçəkdir. Və sərini sevir, soyuğu sevir. Yayın bu isti hallarını, havalarını sevmir. Hal-hazırda biri bağlıca meh əsir, külək əsir. Bu isti fəsli sevmir. İsti fəsildə siz bunu direkt günəşin altında saxlayırsınızsa, bu çiçəyiniz yavaş-yavaş solğunlaşacaq. Baxın, mənim çiçəyim üstü necə də şuxdur. Gözəldir yarpaqları. Amma sizin çiçəyiniz şuxluğunu itirəcək. Yəni bu, baxın, belə qalmaq əvəzinə özünü salacaq, yəni belə cansızlaşacaq, özünü buraxacaq, ölü kimi olacaq bitkiniz. Ona görə də biz dekabrist gülünün canlı olmasını istəyiriksə, yayda nə etməliyik? Yayda mütləq ən birinci şərt, bitkini direkt günəşin altında saxlamamalıyıq. Günəş düşən yerdə olmamalıdır. Mütləq kölgə olan yerdə olmalıdır. Düzdür, mən balkonda saxlamıram, evin içində deyəndə pəncərənin ağzındadır. Düz pəncərənin önündədir. Pəncərənin önündən hava alır, səhər günəşini görür. Biraz səhər günəşini bir neçə saat görür. Sonra kölgəli düşür. Mütləq kölgə, mütləq havada qoysaz, balkonda qoysaz, həyətdə qoysaz, divar dibindən qoyursunuz, üzəri örtülü bir yerdə qoyursunuz. Yəni, kölgə, bitkinin kölgədə qalmasını təmin edirsiniz. Üzərinə direkt günəş işığı düşmür. Görürsünüz, mən bunu bir balaca da uzaqdan çəkeyim. Görürsünüz, necə canlıdır, maşallah, şuxdur. Qışda isə bu yarpaqların üzəri sanki yağ çəkmirsən. Bax, o cür par-par parıldayacaq, çox gözəl olacaq yarpaqları. Hal-hazırda hava istidir, onunla belə canlılığı, maşallah olsun, yaxşıdır. Hətta, baxın, yeni pöhrələr də çıxmağa başlayır. Görürsünüz. Yeni balalar çıxmağa başlayır, pöhrələri çıxmağa başlayır. Düzdür, biz bunu hal-hazırda yeni, misal üçün, nə dipçəyini, yəni saksısını dəyişə bilmərik, çünki çox istidir, kökünə əl vura bilmərik. Nə artıra bilmərik, budağından qırıb yeni bir qabda əkə bilmərik, çünki yenə deyirəm, çox istidir. Mütləq payız ayını gözləyin, oktyabr, noyabr aylarında, ən çox da noyabr ayında bunu edə bilərsiniz. Oktyabr, noyabr ayı ən uyğun vaxtı bunun üçün. Sentyabrın axırları əgər sərin olursa, baxın da elə yerdəsiniz ki, sərindir, hava sərindir, eləyə bilərsiniz. Amma məsləhət görməzdim oktyabrdan tez etməyinizi. Oktyabr hansı Ekim idi deyəsən, səhv etmirəmsə. Ekim ayından əvvəl etməyin bunu. Əgər səhv etmirəmsə, oktyabr ayı Ekim ayı olmalıdır. Hə, oktyabr ayı Ekim ayıdır. Yəni, Ekim ayından tez bunu etməyin, yəni artırmayın. Çünki istilər biraz keçsin, havalar sərinləsin sonra. Gəldik bunun sulanmasına, bu bitkimizin sulanmasına. Hava istidir, istidir deyib siz bunu çox sulaya bilərsiniz. Olmaz. Mütləq kök çürüməsi olacaq. Aloe gülünün tipindədir. Yəni, necə ki, aloe gülünü biz hava isti də olsa, soyuq da olsa çox sulamırıq. Torpağı qurumamış, ümumiyyətlə sulamırıq. Bu bitkini də elə eləməliyik. Aloyda çox sulananda kök ərməsi baş verir və çox pis qoxusu olur kökünün. Əriyir və çox çürümüş iyi gəlir. Amma bu bitkidə isə çox sulayanda kök çürüməsi baş verir. Kökləri sanki sapdır, bildiyimiz ip kimi, bildiyimiz sap kimi sap vəziyyətinə düşür. Aralanır bir-birindən. Yəni elə bir saplardır da, çürüyüb sadəcə sapları qalıb.
Çox çirkin bir vidalar, böceklənmə olur torpağında, kökləri çürüdükcə orada zərərlilər yaranır, böcəklər yaranır və kökünü yeyir və bütün də torpağı basır. Balaca-balaca toz kimi balaca böcəklər dolu olur torpağında kök çürüməsindən. Bu da çox sulamağın nəticəsi olur. Sizə məsləhətim, nə qədər isti olur olsun, kök çürüməsini yaşamamaq üçün, bitkimizi şux saxlamaq üçün, bitkimizi qorumaq üçün, canlandırmaq üçün çox sulamırıq. Çox sulamaq deyəndə nəyi nəzərdə tuturuq? Torpağı qurumadan sulamırıq. Tam yoxluyuruq torpağını, tam qupquru. Ola bilər yaydır, istidir, üzdən quruyub, amma torpağın altı, kök hissələri nəmdir. Mütləq ona diqqət edin. Mən bir həftə boyunca çox sulasam 2 dəfə. Həftədə 2 dəfə su verin. Əgər isti aylarda, bu aylardan gedir söhbət. Həftədə 2 dəfə su verin. 2 dəfədən çox su verməyin. Yenə də baxın saxladığınız yerin temperaturuna, havanın temperaturuna. Saxladığınız yer, olduğunuz yer nəmişlikdirsə, biraz nəm kimidirsə, torpağı suludursa sulamayın. 4 gündən 5 gündən bir suluyun. Və ən əsas bu canlılığını qorumaq üçün mən nə edirəm? Sizə də bunu məsləhət bilirəm. Bunu da həftədə bir dəfədən tez eləməyin. Mütləq sanki yağış yağdırırmış kimi üzərindən fıs-fısla püskürtmək yolu ilə suluyuruq. Bu gül bunu, aloe bunu sevməsə də, çünki aloe da həmən diblərinə dolur və çürümə baş verir. Bu güldə də biz bunu sevir deyə, biz bunu hər gün edə bilmərik. Bu gül əslində soyuğu sevir, biz bununla buna bir balaca da sərinlik veririk. Amma hər gün, hər suluyanda olmaz, həftədə bir dəfə. Ondan çox sizə qəti məsləhət görmürəm, o da havalar istidir deyə həftədə bir dəfə. Yəni, biraz daha sərin havalar, biraz daha nəmişlik olanda qətiyyən. Quraqlıq keçirsə, quru keçirsə, ayda bir dəfə eləyə bilərsiniz. 20 gündən bir dəfə eləyə bilərsiniz. Onsuz da nəmişlikdə hava nəmişlik olacaq. Oktyabr, noyabr, payız ayları, yəni sonbahar ayları, Kasım məsəl üçün, noyabr ayı, sərin olacaq. Sərində bu havadan nəm çəkəcək, pəncərənin önündə sizə nəm çəkəcək. Bu bitki mütləq havalar sərinləndisə, sərinlər düşdüsə, mütləq həftədə bir dəfə, 10 gündən bir dəfə qoyun havada axşam da qalmaq şərti ilə. Qoyun havada sadəcə çox küləkli hava olmasın. Çünki çox küləkli olanda küləklər bunun yarpaqlarını didir, tökür, püskünə qoyur, yolur rəsmən. Qoyun bir gün, iki gün sərin havada qalsın. Görəcəksiniz necə canlanır, necə şux olur. Çünki soyuğu sevir, üşüməlidir bu bitki. Üşüdükcə canlanacaq, üşüdükcə artacaq, çiçəkləyəcək. Bu, bunun çiçəklənməsində də çox böyük effektlidir. Ən əsas. Bunu da həftədə bir dəfə edirik və mən bugün artıq bunu, onu da deyim, mütləq, ya səhər tezdən mütləq gün çıxmamış, yəni süb tezdən, sərin vaxtı gün çıxmamış, ya da axşam üstü gün batandan sonra, hal-hazırda saat 6-dan sonradır və mənim bu balkonumda hansı ki hal-hazırda qoymuşam bitkini, ancaq səhər günəşi görürsünüz. 12-dən sonra ümumiyyətlə bu balkona günəş düşmür. Və axşam üstünə yaxınlaşırıq. Saat 6-dan sonra 6, 7, 8 bu ərəfələrdə üstündən çiləməklə, üstündən su püskürtməklə sulaya bilərsiniz. Və mən bunu bugün həm də bir balaca meh də var suladım. İstər-istəməz bir balaca sərinləndi bitkim. Balkonda saxlayacağım. Bir gün saxlayacağım balkonda, amma sabah səhər mütləq götürəcəm. Çünki səhər günəş düşür, birbaşa üstünə günəş düşməsin deyə. Siz də belə etsəz, görəcəksiniz ki, əgər bitkiniz ölürsə, cansızlaşıbsa isti vaxtlarda, isti fəsildə, görəcəksiniz bitkiniz, baxın necə maşallah olsun, necə canlıdır, necə gözəldir. Mən bayaqdan üstdən çəkirəm, o qədər də canlı görünmür. Görəcəksiniz ki, bitkiniz necə şuxlandı, şux oldu. Şuxlandı nə idi? Yəni ki, şuxlaşdı, canlandı, necə gözəlləşdi. Bugünlük bu qədər. Mənə bu suallar çox gəlirdi ki,
bitkim dekabrist gülüm, isti havalarda ölür, cansızlaşır, neyim? Ona göre bu videonu çekmek istedim. Ümumiyyətlə, mən ən çox suallar hansı mövzudadırsa, o mövzuda çekmek istedim. Bu yaxınlarda da aloe haqqında çekmek istedim. Bir ətraflı mövzu, ətraflı video, suallar ətrafındaki, yəni aloe'um niyə artmır, niyə yanından balaları çıxmır, niyə canlanmır, bu haqda zaman eləyib, inşallah bu yaxınlarda onu da çekip paylaşacağım. Hələlik bu qədər. Təşəkkür edirəm izlədiyiniz üçün. Məni izləməyə davam edin. Sağ olun.